İnsanlar arasında OMD kimi tanınan Elmi Tədqiqat Pediatriya İnstitutunu tanıyırsınız? Bəs onun bütöv adını? Onun tam adı belədir. Kübra Fərəcova adına Elmi Tədqiqat Pediatriya İnstitutu. Bəs Kübra Fərəcova kimdir? Kübra Fərəcovanın ilk işi ibtidai sinif müəllimi olub. O 1926-cı ildə Qazaxda uşaq bağçasında tərbiyəçi kimi çalışıb. 3 il burada çalışdıqdan sonra Azərbaycan Tibb Universitetinə daxil olan Kübra Fərəcova bütün ömrünü uşaq xəstəliklərinə və onun müalicəsinə sərf edib. Bir müddət Kürdəmirdə çalışan həkim burada uşaqların təhsil alması üçün əlindən gələn edirdi. Xüsusilə qız uşaqlarının təhsil almasına böyük önəm verirdi. O Kürdəmirdə qızlar üçün məktəb təşkil etmişdi. Kübra xanım həmin məktəbə 50-yə yaxın qız cəlb etmişdi. Buna görə də Kübra Fərəcovaya qadın savadsızlığına qarşı mübariz öndərlərdən biri deyirdilər. Kübra Fərəcova hələ universitetdə oxuduğu vaxtlardan etibarən səhiyyə işinin təşkilində yaxından iştirak edirdi. Elə bu səbəbdən də Azərbaycan Xalq Səhiyyə Komissarının müavini olmuşdu. 1938-39 və 1947-50-ci illərdə isə o, Azərbaycanın Səhiyyə Naziri vəzifəsini icra edib. Ondan savayı hələ ki ölkəmizin tarixində qadın Səhiyyə Naziri olmayıb.